əvə növbətə vloguma xoş gəlmisiniz xanımlar. Bu vlogumda sizlerle hazır yoxdan çox asan lahmacun reseptini paylaşacam. Deməli bizə lazım olan ərzaqlar çəfəri, e, qırmızı e, bibər, soğan, sarmsaq, e, pomidor və yaşıl bibərdir. Bir də e, yarım kiloya yaxın qıymə e, istifadə etdim mən. E, qeymə ilə qoyun əti idi belə deyim. Daha sonra duz, qara bibər, qırmızı toz bibər, 1 xörək qaşığı tomat pastası, yarım stəkan doruva yağ və yarım stəkan su. Düzdür, ə, suyu və doru yağını çox elə mən vurmadım, çünki qeymə özü ə, yağlı idi. Deməli xanımlar, yuxa dediyimdə bu balaca ölçülü yuxalardır. Bunların bilirsiz ki, bir üzü bişmiş olur, bir üzü bişmir, bişirilmir. Bişirilmemiş üzünə içlikdən qoyub elə tavada bişirəcəm. Gedişatda da görəcəksiz. Deməli lazım olan ərzaqları doğrayıca, doğradım xanımlar, tam həll etdim. Yəni böyük parçacıqlar qalmaması lazımdır. İkinci partiyada da isə gördüyünüz kimi çəkilmiş əti və qalan pomidoru qayğı ərtini, onları qarışdırdım. Yəni əti bir dəfədə çəksəz yaxşı olar, tam həll olunsun. Belə ikinci dəfədə dediyim kimi əti xırdaladım. Daha sonra isə içliyi belə ə, qarışdırdım xanımlar. Lazım olan ədviyyatlarla əlavə etdim. Ədviyyat zövqə görə dəyişədə bilər. Mən sadəcə olaraq tuz, qara istiot və qırmızı istiot vurdum. 1 xörək qaşığı da mən vurduğum ə, pomidor pastası idi. Amma ə, siz istəsəz bibər pastası da istifadə edə bilərsiniz belə bir-birinə tam keçənə qədər, dadları qarışana qədər qarışdırırıq. Üzərinə yağı əlavə edirik. Dədim kimi yağın hamısını əlavə etmədim. Çünki ət yağlı idi. Belə xanımlar, suyu da əlavə etdim. Suyunun da hamısını vurmadım. Çox az, demək olar, istifadə etdim çünki pomidorlar iri idi, kifayət qədər də suyu çıxmışdı. Bir də bu videoları çəkərkən tripodum yanımda yox idi. Bir əlimlə iş görürdüm, bir əlimlə çəkməyə çalışırdım. Ona görə belə deyim, rakuslar tam düzgün tuta bilməmişəm amma əlimlə gəldiyi qətərilə çəkmək istədim. Deməli, dediyim kimi yoxanın bişirilməmiş tərəfini qoydum, yenə yəni az bişirilmiş tərəfinə qoydum və üzərinə içlikdən yayıram, daha doğrusu yaymağa çalışıram təkəllənlə. Belə isti tavaya, qızmır tavaya qoydum bişməsi üçün və qapağını örtülü şəkildə bişirdim 5-6 dəqiqə bişir xanımlar. Bu şəkildə məndə 30 ədəd lahmacun alındı. Çox da dadlı çıxmışdı. Yəni tam rahatlıqla hazırlayıb yeyə bilərsiz. Heç də yoğrulub ə, xəmir yoğrulub bişirilən lahmacunlardan geri qalmır. Yəni ki, həm də ki praktiktir də belə deyək. Çox uzun vaxt almır, mətbəx çox kirlənmir. Daha sonra xanımlar, bu vlogda hazırladığım gül tatlısını da sizinlə bölüşmək istədim deməli türk şirniyatıdır. Şirniyatı hazırlamaq üçün bizə bir stəkan qatıq, bir stəkan ərimiş kərə yağı, bir stəkan duru yağ, armudu stəkan, bir stəkan manı, bir paket vanil və bir paket qabartma lazımdır. Hardasa 3-4 stəkana yaxında un istifadə etdim mən. 4 stəkandan biraz az ola bilərdi deməli birinci duru halda olan ərzaqları qarışdırdım. Yəni mikserə ehtiyac yoxdur. Elə qaşıqla da eləsaz, bəsdir. Bu videonu da çəkəndə təkənləniş görürdüm. Ona görə tam ayrıntılı da çəkə bilməmişəm. Telefoto landa rahat olur. Amma ayrıntılı çəkə bilmədim. Ha, bu qarışıma bir də xanımlar mannunu da əlavə etmişdim. Ə, kənarda da 3 stəkan pesoka, 3 stəkan su əlavə edib şərbətini qaynatdım. Şərbəti nə qoydum? Birinci qaynadı. Ə, daha sonra şirniyatı hazırlamağa keçdim. Amma şirniyat tam bişəndən sonra elə şərbəti də isitib isti-isti əlavə edirik üzərinə. Deməli, xanımlar, ə, xəmiri yayırıq və hansı böyüklükdə istəyirsinizsə o böyüklükdə olan stəkan ağzı ilə dairələr kəsirik şirniyatın hazırlanma qaydasını mən YouTube-dan götürmüşdüm. Yəni daha aydın olması üçün ortanda baxa bilərsiz. Gül tatlısı yazsaz ə, çıxacaq. Bildiyim qədərilə bu qədim ə, Osmanlı şirniyatıdır. Belə bilirəm mən. Belə xanımlar ə, şəkil verməsi isə bucür bu nədir? 3 dənə dairə ə, xəmirdən qoyuruq və bir-birinə bükərək ə, gül formasını veririk bir-birinə möhkəm basmaq lazımdır ki, sonra bir-birindən ayrılmasınlar. Görürsüz xanımlar, ona görə bu formaya görə gül tatlısı deyillər. Və formanı verəndən sonra belə ortadan kəsirik güllərin orta hissəsinə fındıq və yaxud da badam ləpəsi e, basmaq olar, amma məndə yox idi deyə elə sadə qaldı güllərim. E, YouTube-da yazıb baxsaz, reseptinə orada görəcəksiz, e, onlar çox vaxt elə ləpə vasallar ortasına. Mən sadəcə olaraq marağıma düşdü, dərhal durdum, hazırladım internetdə görən kimi belə xanımlar məndə 46 ədəd peçenye alındı. Hardəsə öz sobamızda belə deyim 160 dərəcədə 30 dəqiqəyə yaxın bişirdim. Və isti peçenyələrin üstünə isti də şərbəti əlavə etdim. Yəni gördüz də, reseptin özündə, yəni xəmirə pesok əlavə olunmur. O şirini, şirinliyi şərbətdən alır. Ə, məsəl üçün qonaq üçün filan hazırlayacaqsınızsa, deyərdim ki, bir gün öncədən hazırlayın ki, ə, şərbətini tam canına çəksin. Çünki həmin günü yeyiləndə tam çəkməyəndə biraz dadı yavan olur. Amma tam şərbətini çəkəndən sonra çox mükəmməl şirniyyətli görünüşü də çox gözəldir. Şərbətli də tökəndən sonra üstündə sanki bir parıltılılıq oldu. Biz çox bəyəndik. Siz də hazırlayıb nuş edə bilərsiniz.